Mən Orucov Süleyman Çərkəzoğlu, 1969-cu il fevral ayının 16-sında Xocalıda dünyaya göz açmışam. Süleyman müəllim, Süleyman Orucov dediniz, amma hər kəs sənət aləmində bilir ki, illərdir ki, musiqi sənəti ilə məşğul olursunuz. Hər kəs sizi Süleyman Xocalı kimi tanıyır, yəni sənət sahəsində. Bu istək hardan sizin ürəyinizə hakim kəsildi? Bilirsiniz, bu məlum Xocalı faciəsindən sonra bəlkə də Xocalıda qalsaydıq, bu faciə baş verməsəydi, biz qaçqın düşməsəydik, bəlkə də elə Süleyman Orucov olaraq qalardı. Ancaq artıq Xocalı yox idi, bizim üçün yox idi, əlçatmaz idi. Ona görə Xocalının özü olmayaraq da mən Xocalını öz soyadımda yaşatmaq istədim, ta bugünə qədər. Hara getdimsə, yalnız sənət üzərində, sənət lazım olanda mənim soyadım yazılırdı. Digər, mən belə desəm, daha doğru olardı ki, çox adam elə mənim soyadımı Xocalı kimi bilir. Orucov deyəndə, çox adam belə təşkilini baxır ki, Orucov nədir, sən Xocalı deyilsən. Dedim, yəni Xocalı mənim ləqəb kimi götürmüşəm o özümə. İnşallah ki, yəni qovuşdumda Xocalıma. Və sənət aləminə necə qədəm qoymuş oldunuz Xocalıda yaşayarkən? Uşaqlıq həvəsi idi, istəyidi, yoxsa uşaqlıqdan, uşaqlıqdan məndə səs olub. Səs olub məndə. Orta məktəbdə oxuyanda müsabiqələrdə qatılmışam, qalib də olmuşam müsabiqələrdə. Hətta tam açıq desəm, bizdə o vaxtı Əsgəran rayonunda müsabiqənin qalib olduğum, Xankəndini apardılar, orada da qalib olduğum, mən Bakıya apardılar. Evin bir uşaq olduğum üçün, evin bir oğlu olduğum üçün atam mənim bıraxmadı, gedim. Ümumiyyətlə, ailədə neçə nəfər olmuşsunuz? Ailədə 11 uşaq olmuşuq. Onlarda neçəsi? 9 qız, 2 oğlan olmuşuq. Son beşiyimiz qardaşımdır, o da, yəni, heç belə deyəsəm, Xocalı cəmaatı çoxu bilmir ki, mənim qardaşım var. Yenə də hamı elə bilir ki, mən təkəm. Çünki 19 yaş məndən balacaq. Sonradan dünyaya gəlib, belə deyək. Beləcə, yəni musiqi sənətinə meyilini dartdı. Musiqi sənətində, mən, özür istəyirəm, Yezdən vardı bazımın həyat yoldaşı, Xocalı faciəsində etkin düşdü, onu bütün Qarabağ tanıyırdı, gözəl nara ifaçısıydı. Onların ansamblında fəaliyyət göstərirdim ara sıralar. Ancaq 1988-ci ildə, dekabr ayının 4-də Hüseyin Ağa adlı bir qardaşımızın toyunu oxudum. Dekabr ayının 5-də hərbi xidmətə getdim. 90-cı il dekabr ayının 14-ü gəldim, 15-də də Mahir adlı bir qardaşımızın. Onu da toyun elədim, oxuyub getdiyim nəkiz oğlu oldu, gəlib oxuduğum nəkiz qız oldu. Ondan sonra yenə demək olar ki, sırf başqa sahələrdə çalışmama baxmayaraq, yenə də bu sənətlə məşğul olurdum. Mingəçevirə gələndən sonra da Kərkican Musiqi Məktəbində səs müəllimi işləmişəm. Burada tikinti dairəsində baş mühasib işləmişəm. Sonra bizdə burada Dünyaya Baxış təşkilatı vardı. O vaxtı məcburi köçkünlərə yardım verilirdi, kredit verilirdi. Mən o kredit şöbəsində çalışmışam. Öz sənətimlə bağlı mühasibə. Belə deyək, fevral ayının o məlum Xocalı soyqırımının baş verdiyi anda Xocalı şəhərində olmuşsunuz yəqin ki. Yoxsa, səhv eləyirəm, sonra ondan öncəki günlərdə gəlmişsiniz. Yəni, dəqiq xatirinizdədir yəqin, nə vaxtı oradan çıxmışsınız və artıq işğaldan antiterror əməliyyatının nəticəsində Xocalı şəhəri, Xocalı rayonu işğaldan azad olunduqdan sonra əldə etdiyimiz bilgiyə görə siz yenidən orana dönüb, oranı ilkin olaraq ziyarət etmişsiniz. Başlayaq ondan ki, ayın nesəsində Xocalıdan çıxdınız 30 il öncə və nə vaxt təkrar geri döndünüz, artıq azad olunmuş Xocalıya? 1992-ci il, fevral ayın 25-dən 26-sına keçən gecə Xocalını tərk eləmişik məcburən, çox bir dəhşətli bir məqamdan. 31 ildən sonra şükürlər olsun ki, çox şükürlər olsun ki, yenə də deyirəm, dəfələrlə deyirəm, mən bunu hər gün deyirəm, Xocalını ziyarət elədiyim o bir gün desəm müddətində ancaq mənim duam prezidentimizə, ordumuza, şəhidlərimizə oldu ki, var olsun prezidentimiz, ordumuz sağ olsun, Allah ordumuzu qorusun,
Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin ki, o sevinci bizlərə yaşatdı. Mən 2023-cü il dekabr ayının 19-unda artıq Xocalıya qədəm qoydum. Mənim üçün ən, belə desəm, həyatımda bəlkə də ən sevindirici bir hal. Şükür, ay Allah, şükür. 31 ildən sonra gəldim körpəliyin, cəsliyin keçən elimizə. Şükür Allah böyüklüyünə, şükür məsləhətinə. Allah şəhidlərimizə rəhmət eləsin. Allah ordumuzu qorusun ki, bu həyəcanı, bu sevinci bizlərə yaşadıqlar. Buradan daxil oluram evimizə. Buranı artırıblar. Buranı erməni artırıbdı. Bax, buradan pləkərimiz çıxırdı. Bu çöv qapıydı. Buradan girirdin zala. 15 metrlik zal idi. Elə bir buralar da balacalaşır, qardaşlar. Bura kəllay deyirdi yerimiz. Və nəhayət gəlirik. Kapıları zadda dəyişiklərik. Və gəlirik bura. Otağımızın biri. Otağımızın biri. Və nəhayət mənim bura şəxsi otağım olur. Bura mənim otağım olur. Sanki yenidən doğulmuş oldunuz. Bəli, elə bil ki, yenidən doğulmuşam. Sanki çiyinlərimdə bir ağır yük var idi. O yük də çiyinimdən elə bil ki, düşübdü. Xocanı ziyarət edib gəlir. Artıq tanınmış birisiniz. Yetərincə istənilən coğrafiyanı seçib orada məskunlaşa da bilərsiniz. Amma belə deyək, arzularınıza, həsrətinizə qovuşdunuz. Konkret olaraq Xocalıya qayıdıb orada yaşamaq niyyətiniz varmı? Səmimi? 100%. 100%. Yəni, desələr, bu gün köçürsən orada yaşamağa böyük məmniyyətlər. Çünki mənim 2000-ci ildə Mingəçevir Dram Teatrında böyük anşılar konsertim olmuşdu. Orada da mənə suallar ünvanlamışdı. Xocalıya gedərdinizmi? Mən dedim, böyük məmniyyətdir. Laf Ağdamdan Xocalıya ayaqyalınla gedərəm. Odur ki, Xocalı işğaldan azad olunsun, o günə biz qovuşaq. Doğrudan da elə də elədim. İndi maşınla getdim, amma gələ də ayaqqablarımı çıxartdım, getdim. Ayaqyalın getdim. Şükür. Bu günə bizə o günü nəsib eləyən insanlara, dünyasını dəyişənlərə də Allah rəhmət eləsin, şəhidlərimizə, qanunlara da can sağlığı. Bax, Xocalını azad gördünüz və ora köçmək niyyətində olduğunuzu da bildirirsiniz. Bir musiqi sənəti ilə illərdir ki, məşğul olan bir tanınmış müğənni kimi, bölgənin tanınmış ifaçısı kimi qayıdacağınız ilk arzulardan, yəni Xocalıda görmək istədiyiniz, iştirak etmək istədiyiniz peşəkar müğənni olaraq İstək nədir? Arzu nədir? Bilirsiniz, musiqiçinin arzusu nədir? Toy. Səhər-səhər yerindən durub gözün ovanda deyir Allah, sən xalqıma toy yetir. Mən o qanlı qadalı Xocalıma bu gündən sonra toylar arzu edirəm. Və ilk toyu da oxumaq istərdiniz yəqin? İnşallah, inşallah. Yəqin ki, qismət olsa, ilk toyda mən özüm oxuyacam orada. Kimin toyu olursa olsun. Sizin ailəlisiniz, övladlarınız, hətta nəvələriniz var. Bildiyimiz, əldə etdiyimiz məlumata görə hətta bu ötən illər ərzində iki, belə deyək, qəyumluq nəticəsində iki şəhid övladı da böyütmüsünüz. Qısaca olaraq ailəniz, nəvələriniz və o sizin sayənizdə böyük vərsəyə çatmış o iki şəhid övladı barədə də məlumat verərdiniz. Mən özü istəyirəm mənə dinləyən mənlə böyük tamaşaçılarımızdan. Mən özümün İki qızım, bir oğlum var. Qızlarım ailəlidir, hərəsinin bir oğlu, bir qızı var. Artıq mənim 13 yaşında nəvəm var. Allah hamıya qismət eləsin, olmayanlara qismət eləsin. Və 94-cü ildə, demək, Xocalı faciəsi, gecəsi, bacımın həyat yoldaşı itkin düşdü. Hələ bugün də nə öldüsü, nə qaldısından xəbər var. Və 94-cü ildə bacım burada dünyasını dəyişdi, 6 və 4 yaşında iki uşaqları qaldı.
Onu dövlət səviyyəsində uşaq evinə vermək istəyirdilər. O vaxt mənim 23 yaşım var idi. Mən rəhbərliyə müraciət elədim ki, mənim bacımın yadigarı, mənim bacımın evladları niyə uşaq evində böyüməlidir, mən varkən. Onlar da dedi, cavansan, bu işin altına girmək çox ağır məsuliyyətdir, dedim, nə olandan sonra elə bilərəm ki, öz evladlarımdır. Və dövlət səviyyəsində rəsmi sənətlə o ev uşaqları verdilər mənə. Şükür Allaha, öz evladlarımdan seçmədən onları da boya başa çatdırdım. Qız köçübdü, iki uşaq onun var, oğlan evləndirmişəm, iki uşaq onun var. Xoşbəxt ailələri var, mən də bugün xoşbəxtəm ki, yəni Allahın dərgahında belə bir xeyxak iş görmüşəm. Daim xoş soraqlar gəlsin qulağınıza. Bəli. Biraz da qısa olaraq siz sənət adamısınız, ilkənliklərin iştirakçısınız, zaman zaman müxtəlif belə deyək, media qurumlarında, telekanallarda sizi seyretmək mümkün olub, izləmək mümkün olub. Necədir bölgədə toy ab-havası? Sizə belə deyək ki, ehtiyac meyarı sizin şəxsi qənaətinizə görə necədir? Münasibət, ehtiyac, deyəni tamaşaçı, musiqi əvəzkarları Süleyman Xocalının ifasını necə qiymətləndiriblər ötən müddət ərzində? Bilirsiniz, bu sənətdə hərənin öz auditoriyası var da. Bilirsiniz, bir adam hamının xoşuna gələ bilməz, bir adamdan bir adam hamının zəhləsi o adamdan gedə bilməz də belə Loredə desək. Yəni, mənim böyük tamaşaçı kütləm var. Bugün də var, şükür Allaha. Yəni, Süleyman Xocalını dinləmək istəyən hər zaman müraciət eləyir. Bəs rəqibləriniz necə? Və yaxud deyək ki, sizin söylədiyiniz geniş auditoriyaya belə həsəddən baxan həmkarlarınız da var mı? Belə ad çəkməsəzdir. Təbii ki, ad çəkmədən deyə bilərəm var. Yəni, çoxlar üçün əl çatmaz olmuşam ki, kaş mən də o səviyyədə olardım sənət nöqteyi nəzərindən, kaş mən də o səviyyədə ola biləydim. Mən belə deyim ki, vaxt var idi, bu toy sezonu deyirik də, o sezonu məndən soruşurdular ki, Süleyman, tutaq ki, bu sezonda neçə dənə toy var? Məyəl olurdu ki, bir gündə iki dənə toy oxuyurdum. 30 günün 55-in, 50 günün, elə orada 60 günündə toyda oxuyurdum da, mən iki toyum olurdu. Və uşaqlara deyəndə ki, məsələn, mənim bu 30 gündə 30 dənə toyum var. Deyirdilər ki, yox, bu sezon zəifdir. Yox, mən deyəndə ki, 50 dənə toyum var. Deyirdi, hə, deməli, toy sezonu yaxşıdır. Ən son olaraq bir fikrinizi də öyrənmək maraqlı olardı. Adətən bölgədə çalışan ifaçılar, sənətkarlar, paytaxtda yaşayıb çalışan sənətkarlardan daha çox əziyyət çəkirlər, performans göstərirlər. Ancaq özlərində giley-güzarına görə qazanışlar onlardan qat-qat aşağı olur. Siz necə düşünürsünüz? Ədalətlidirmi? O qazancın azına da, çoxuna da bərəkəti verən Allahdır. Bakıda qazanç çoxdursa da, rəşqotdur, xərç də çoxdur. Burada da şükür Allaha, Allah xalqımıza versin, Allah elimizə, obamıza versin, Allah dünyamızı salamat eləsin, həmişə toylar olsun, qazanç az da olsa olar. Əsas məsələ odur ki, Allah xalqın güzaranı yaxşı eləsin, xalqımın bütün subaylarına toy qismət olsun. Amin.